gün getmişəm Tofiq müəllimin yanına. İlham müəllimə zəng eləyir ki, damat narazıdır. Bu nə evdir düzəltmisən? Damatın başına yağır, uçub dökülür. Deyir, mən yaxşı eləm. Get əlini qoy, deyir, laf belə İlham Əliyevin başına. Mən işimi görmüşəm, qol çəkib getmizə. Quliyeva Xeyransə Ağdam rayonunun 4 yol 1 qəsəbəsi sakinidir. 44 gün davam edən vətən müharibəsi zamanı ermənilərin mülki əhalini atəşə tutması nəticəsində evi dağıdılan minlərlə azərbaycanlıdan biri olan Xeyransə xanım Ağdam rayonu icra hakimiyyətinin onun evini tam təmir etmədiyini bildirir. Şikayətçinin iddiasına görə yalnızca kosmetik təmir nəticəsində yağış yağarkən bütün yağış suları evinin içinə dolur. Məsələ ilə bağlı dəfələrlə rayon icra hakimiyyətinə şikayət edən qəsəbə sakini müraciətlərinə məhəl qoyulmadığını bildirir. Ağdam rayonu 4 yol 1 qəsəbə sakini Quliyeva Xeyransə Cümşid qızı. Bizim müharibə nəticəsində ermənilər atılan mərmi nəticəsində evimiz yararsız vəziyyətə düşmüşdü. Yəni padaloqlar tökülmüşdü, çıxarlar, mərmilər dəymişdi, çox yararsız gündə idi. Evin belinin dəmirləri. Biz getdik, müraciət elədik Ağdam rayon icra hakimiyyətinə, Vaqif müəllimə. Dedi ki, gəlib düzəldəcəklər və gəldilər Finazor Siyavuş müəllim, İlham müəllim gəldilər, baxdılar, hər şeyi yazıb getdilər. Amma yazmaqların nəticəsində heç nə eləmədilər. Yəni, cənab prezidentim, xahiş edirəm, mənim müraciətimə baxasınız. Ardığınız pulun nəticəsində, bax bu işləri görüblər, mənim evimin üstündən damır, dəmirlər elə-elə, yəni parça-parça olubdu. Gəldilər, bir iki dənəsini dəyişdirdilər, bir piyanistka gətirdi, usta çıxartdı. Ustaya deyirsən, deyir, heç nə olmaz, oradan damaz, dürən 4 saat yağılan, yağan yağış nəticəsində mənim evimə damır, mən bu günlərim evimin belinə vedrə qoyuram. Niyə? Budur bunların remontu, 2 evi remont elədi, rəngim vermədi, ağ illusiyasını verdim, mən rəngini aldım. Bu ev xunayla bu evi də yenə düzəltmədilər. Yenə bunu özüm rəhlədim, ustaya vermək imkanım olmadı. Bu evin emisiyasını özüm aldım, özüm də rəhlədim. Patologum bircə saldılar, patologu da baxın, nətər salıq varsa patolog dökülür. Xunanın patologuna baxın, elə-elə durur, xunanın patologunu düzəltmədi. Xunanın patologu bax o gündədir, dökülür. Özüm qadın xeylağı ola-ola, mənim evdə kişi xeylağım yoxdur gələn düzəldə. Baxın, özüm şpatlıq qaynan eləmişəm, özüm direk alıb gətirmişəm, günü 10 manata gətirib patologları yığmışam. İlham müəllimə bugün getmişəm Tofiq müəllimin yanına. İlham müəllimə zəng eləyir ki, damat narazıdır, bu nə evdir düzəltmisən, damatın başına yağır, uçub dökülür. Deyir, mən yaxşı eləm, get əlini qoy, deyir, laf belə İlham Əliyevin başına, mən işimi görmüşəm, qol çəkib getmizə. Mən axta qol çəkmişəm ki, yəni bu şeyləri gətiriblər, mən bu... Bütün haqda onlara qol çəkməmişəm ki, bunlar mənim evimə olunur. Xeyr, mənim evim yenə yararsız vəziyyətdədir, qəlpənin yeri də durur evin. Cənab prezidentim İlham Əliyev, sizdən xahiş edirəm, mənə köməkliyə edin. Yəni, bu müharibə nəticəsində ev dağılıb. Mən bunu uçurub dağıtmamışam ki, mənə deyir ki, dövlətə çox ziyan vurursan. Cənab prezidentim İlham Əliyev, mən 140 manat maaş aldım, kitabxanası işləyirəm. 140 manatına maa deyir ki, özün düzət, mən buranı neyinim? 93 manat kapitala bir kredit verirəm, 266 manat bir, 130 manatdan Ərgiz banca verirəm. Mən ayı hesablayanda 500-ə qədər kredit verirəm. Mən krediti bir ayını saxlayım ki, mən bu ev remont edim. Bax, Siyavuş müəllimin Finazoru düzəltdiyi ev budur. Axta yazılıb və sizi aldadırlar, dövlət prezidentim. Baxın, baxın, elə-elə yararsız vəziyyətdədir. Ev qəzalı vəziyyətdədir. Evin belini düzəltməyiblər, bax, ayaq altından yağır. Və rəhləyiblər, evin gətirib parasını, ağrək də eləyiblər, parası yox. Elə bir parası Azərbaycanın evidir. Elə bil ki, evin yarısı Azərbaycan evidir. Baxın, yarısını ağrətdə eləyiblər. Buradan aynasını eləməyiblər. Elə bil, yarısı da Paşilyanın evidir. Burada usta dayandı. Dedim, niyə dayandı? Dedi ki, İlham deyir ki, sən buradan ayna rəhləmə, sizə pul vermirəm. Bu nədir? Evin yarısı elə bil, Azərbaycan evidir. Bizimkidir. Yarısı da elə bil, Paşilyanın evidir. Bax, nə buranın, bax, baxın. Dökün, baxın, bəl, mərmi dəyir. Görün, nətər ev paralanır. Bax, yazanı vəziyyətdədir. Bax, burada paralanır. Bax, orada paralanır, üstündədir. Bax, burada paralanır. Baxın, nə taxtasını dəyişdirmədi, nə novun dəyişdirmədi. Mənim orada hamamım var idi. Mənim burada dördün dördə əl evim var idi. Əl evinin də böyründə hamam var idi, bitmədilər. Təzdən özüm kubiklə borca girdim, təzdən hamam çişdirdim. Gətirib əl evinin üstünə dəmi 8 dənə dəmir verib. Bəs onu böyürlərin kimi eləyəcəkdi. Bax, mənim əl evim buradaydı. Dəmirlər də durur, deşik-deşikdir hamısı. Dəmirlər elə-elə yararsız vəziyyətə qalır. Baxın, düzəltdiyi ev budur. Baxın, yamaq-yamaq ev oradan çatlayıb. Ustanı gətirib. Ustanı mən kasıb olulab. Ustanı səhər gün orta axşam yeməyini də verdim ki, qoyun yaxşı düzəltsinlər. Bax, düzəltdikləri ev budur. Baxın, elə-elə mərmin etkisində var da, bax, hamısı düzəltmədi. Bax, hələ
evinin deşiyi de orada durur tutmaz. Baba hamısı yamak yamak evin de yarısını rehliyiblər, yarısını yok. Elə bir yarısı Azərbaycan eviymiş. Cənab Prezidentim İlham Əliyev sizdən xahiş edir. Mənim müraciətimə baxaq. Başsız qadındır mənim. Yaşlı adamdır. Gedirik Vaqif Əlimin yanına. İcra başçısında xəbər var. Prokurorunun da xəbər var. Siyahat Nazur Siyavuş müəllimin də xəbər var. İlhamın da sizin ayırdığınız bu pulu hamısı birləşib yeyib. Və sizin ayırdığınızın nəticəsində düzəltdikləri ev budur. Yarısı bu gündə, yarısı çıxdağı. Heç nə də eləmiblər. Xahiş edirəm sizdən, mənim ya evim düzəlinsin, ya da düzəlmirsə başqa ölkədə mənə sığınacaq verin, mən gedim yaşayım. Gedirik müraciətimizi başçının qəbuluna, başçı bizi qəbul eləmir.